Bugün əlilliyi olan onlarla insan adətən cəmiyyətdə təmas qurmaqdan qorxur. Foto və videolarının paylaşılmasına razı olmur. Ətrafdakıların rəyindən qorxaraq pozitiv cəhdlər etmir. Dostlaşmaq, ətrafdakı insanlarla münasibət çətindir. Görən kimi ilk reaksiya belə olur ki, yazıq görünə günə qalıb. Məsələn, işlə bağlı baş vurursan, baxır deyir, siz bacarmazsınız. Axardan bildim bacarmaram. Əlil şəxs hərəkət eləsə, fəaliyyət göstərmək istəsə maniyyə çoxdur. Əlillər üçün deyil hər şey. Gəlin bu sədləri aradan qaldıraq. Axı, əlillik qüsur deyil. O, yaşamaq və yaratmaq üçün məhdudiyyət ola bilməz.